dəfə qarlı havada bura gəlirəm. Qubadır, gözlənilmədən oldu bura gəlməyimiz. Əslində gedib qayıtmaq istəyirdi. Sonra buranı kəşf elədi. Macera Lake Park adlanır. Gecə qar mənzərəsi bir başqa olub. Ronaldo qar yağmağını internetdə görürdüm. Gəlib çıxa bilmədim. Gəldim qovaya, heç bilmədim yağacaq yağmadı. Belə bir mənzərə ilə qarşılaşdım. Qar buz bağlayır. Qar çox qalın deyil. Amma yenə də mənzərə çox gözəldir.